Salam, mən Göyçay rayon Çərəkə kənd sakini Əhmədov Əli Şakiroğlu. Mən buradan cənab prezidentimizdən İlham Əliyev cənablarından və birinci xanım vitse prezidentimiz Mehriban xanım Əliyevadan kömək istəyirəm. Mən məktub yazıram dəfələrlə, çox yerə yazmışam. Mən üzr istəyirəm, 4 körpə uşaq atacağım. Heç bir yerdən 1 manat belə evimə gəlir yoxdur. Mənim evim qəzalı evdir. Göyçay rayon icra hakimiyyətindən gəldilər, 8 aylar. Baxdılar, baxış keçirdilər, həyətimi qazdırdılar, dedilər Mehriban xanım Əliyeva, Bakıya prezident aparatına müraciət eləməyin, bizə töhmət gəlir. Bizi aldatdılar, qazdırdılar, sonra icra hakimiyyəti işçiləri deyir ki, siz elə onu dediniz, bəsdir, get hara deyirsiniz, deyin, bizdə imkan yoxdur. Mənim atam 1992-ci ildə Ağdamda yaralanıb, ayağı şikastdır, o da 67 təvəllüddür, o da pensiya yazar, ünvanlı sosial yardım heç nə almır. Anam da bir böyrəklə yaşayır. Atamın adında o vaxtı sosial cəhd demək istəyirdim. 1982-ci ilin köhnə maşını var, yararsızdır. Pravasızlar da yoxdur, o maşın sürülür. Və 1 hektar 21 sotuqda yararsız torpağımız var. O vaxtı babam dövründən qalıb, babam zaten rəhmətə gedir. Və bir dənə də 27 balalı qoca nəyimiz var. Bizə Göyçay rayon, hara məktub yazıq, Göyçay rayon icra hakimiyyətinə zəng et deyirlər ki, bunların nə bilim nəyi var, maşını var. Gəlsinlər, yoxlasınlar, mənim qapımda maşını, mən o maşını yeməyəcək ki, bu 4 körpə uşaq. Heç şirilmir də o maşını, özümün də pravam yoxdur. Bəs belə olmaz axı, bəs mənim bu 4 uşaqlarım, bəs kimə müraciət edək biz, bəs mən nə qarım? Göyçay rayon icra hakimiyyəti işçiləri gedirik, bizi qovurlar, deyirlər ki, get hara deyirsiniz, deyin, biz heç kimdən qorxmuruq. Bax, Göyçay rayon icra hakimiyyəti, səs yazıları da var məndə, lazım gəlsə hamısını deyirəm, mən orada memar var, İntiqam Süleymanov, o da hədələyir məni, xahiş edirəm mən, burdan cənab prezident, Azərbaycan xalqından kömək edin bizə. Bizi hara məktub yazırıq, bax, bu məktublar bizə, hamısı yalandan gəlib, bax, icra hakimiyyətindən. Burada bir 100 dənə məktubdur. Burada hamısında yazır ki, sizin maşınınız var və bir dənə də yararsız torpaq, gəlsinlər torpağıma da baxsınlar, o atamın adında 27 balalı qoca qısır inəkdir. Heç o inəyin 200 manat qiymət yoxdur. Maşının da heç sənəti yoxdur, satanmırıq da. Heç 200 manatda maşın qiyməti yoxdur. Heç metallama istəmirlər. Deyirlər, biz sənətsiz metallama aparıb tulayanmarıq götürmək. Xahiş edirik, biz, mən buradan kömək edin bizə ki, bax, mənim evimin üstü yoxdur, evim uçur, qəzalıdır, heç bir yerdən 8 baş ailə evdə acdır. Bir dənə mən qapılarda fəhləşdirəm. Mən özümdə xəstiyəm. Deyir, sənə iş olmaz, sən xəstəsən, sənə iş olmaz, sənə iş verə bilmərik. Bəs mən nə qayrım, onda bu 4 dənə uşağı neyiniyim mən? Gedirəm, qoğurlar bizə, hörmətsizlik eləyirlər bu Göyçay rayonun icra hakimiyyəti bizə. Baxmırlar, xahiş eləyirik, bizə kömək eləyin. Mənim pisdir vəziyyətim. Bəs belə olmazaq, bizə Azərbaycan və... Bax, bunlar hamısı Göyçay rayonun icra hakimiyyətindən gəlib. Bax, bu məktub. Yalandan yazır ki, burada sizin maşınınız var. Mənim maşınım var, indi köhnə maşında heç sürülmür də. Mən bununla belə olmazaq. Çox sağ olun, Allah köməyiniz olsun.